Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Sizi Xırdalanda Prospekt yoldan cəmi-cümi 200 metr məsafədə yerləşən belə bir kürsülü, kupçalı həyət evini çəkib sizə təqdim edirəm. Gördüyünüz kimi evimizin giriş qapısıdır. Çöl giriş qapısı da gördüyünüz kimi oradandır. Üstünü belə naves düzəldib evin sahibi. İstəyən adam, yəni ləğv edilə bilər. Girişi budur, burdandır. Keçid alaq mən evin daxilinə. Ətraflı məlumatı ev deyim. Evin kombi sistemi, kombisi hamısı yerбə yerindədir. Gördüyünüz kimi 6 daş kürsüdə yerləşir. Dəhliz sistemindən paylanır. Sol istiqamətində girişdə belə bir mətbəx yanı sahəmiz var gördüyünüz kimi. Nəzərinizə çatdırım ki, kupçalıdır. İstənilən asan xidmət mərkəzlərində alqı-satqı etmək mümkündür. Sanuzel qovşağı tam hazır vəziyyətdədir. Nəzərinizə çatdırım ki, ilkin qiymət 78 min manat təyin olunub. Bizim səhifədən gələn müştərilərə xüsusi bir endirim olunacaq. Bir daha nəzərinizə çatdırım ki, kupçalıdır, kupça əldədir. İstənilən asan xidmət mərkəzlərində alqı-satqı etmək mümkündür. Gördüyünüz kimi belə bir yekə geniş ölçülü qonaq otağımız var. Kombi hazır vəziyyətdədir. Atoplenyalar hamısı qoşulub, hazır vəziyyətdədir. Keçid alaq növbəti otaqla da tanış edim sizi və belə bir sonuncu otağımızdır. Bir daha nəzərinizə çatdırım ki, Prospekt yoldan 200 metr məsafədə yerləşir. Kupça əldədir, kürsülü, cütdaş 78 min manata 3 otaqlı həyət evi. Ətraflı məlumat üçün zəng edə bilərsiniz.